Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının dəyərli və hörmətli izləyiciləri, mən admin Sehran sizləri salamlayıram. Bəli, bugün həftənin 6-cı günüdür. Mən Göyçay maşın bazarına gedirəm. Qapıdan çıxmışam və gördüyünüz kimi hava hələ qaranlıqdır. Səhər saat 7-nin yarısıdır demək olar ki, hava tam açılmayıb və mən sizlər üçün Göyçay maşın bazarına gedirəm. Və sizə getdiyim yolu da tarif eləyəcəm, göstərəcəm və sizlər üçün nə qədər əziyyət çəkdiyimi özünüz biləcəksiniz. Xatırladım ki, maşın bazarının yerləşdiyi ərazi bizim hal-hazırda mən olduğum yerdən 30 kilometr aralıdır və mən öz şəxsi vəsaitim hesabına, yəni maşınım da yoxdur, öz şəxsi vəsaitim hesabına mən yəni maşın bazarına gedirəm, sizlər üçün oranı çəkirəm, göstərirəm. Və sizlərdən də istədiyim təkcə bir like-dır, kanala abunə olmaqdır və videonun linkini maksimum paylaşmaqdır ki, bu da yəni mənə yardım etmiş olursunuz ki, siz videonun linkini paylaşmaqla mənə yeni abunə, yeni like-lar, kommentlər, həmçində kommentlərdə yazırsınız, görürəm maşınlar istəyirsiniz və o maşınlar mənim qarşıma çıxdıqca çəkib göstərim. Və mən asta-asta indi gedəcəm, yollarda bir iki dənə fraqment çəkəcəm. Hava tam açılmadığı üçün video tam görsənmir, ona görə də tam çəkə bilməyəcəm və çalışacağım ki, çəkim göstərim. Dəyərli izləyicilər, hal-hazırda mən kəndimizin çıxışına doğru irəliyirəm. Saat 06:32-dir, hava gördüyünüz kimi tam açılmayıb və kəndimizin girəcəyində Alaqapı deyilən bir yer var, yəni Alaqapıdır sözün açığı. Orada da 2-ci Vətən müharibəsində böyük şəhid göstərən ən böyük zirvə olan şəhidli zirvəsindən yüksələn igidlərimizin şəkilləri var. Çalışacağım onların hamısını mən sizə göstərim. Yavaş-yavaş irəliyirəm ora və orada bir maşın göz dedik, taksi. Yəni taksi ilə də yəni görsən maşın bazarına tərəf irəliyəcək inşallah ki, yenə sizə çəkib təqdim edəcəm bir neçə fraqment. Dəyərli izləyicilər, bayaqlarım sizə dedim ki, yəni mən Alaqapı tərəf edəlirəm və çatdım Alaqapıya. Gördüyünüz kimi, Göçarın Qaraxıdır kəndi, özüm Qaraxıdır kəndində yaşayıram, buranın sakiniyəm. Və burada 2-ci Vətən müharibəsində şəhid olmuş igidlərimizin fotoşəkilləri və yuxarıda da Azərbaycan və Türkiyə bayraqları. Bu, qeyd edeyim, 2-ci Vətən müharibəsində bu kənd 28 igidini yola salmışdı səfərbərliklə, 27 igidini üzr istəyən bir nəfəri həqiqi hərbi xidmətdə idi deyə və 27 dənə, ümumi 28 dənə deyə əsgər qarışıq, 25-i sağ gəldi, özüm də 2-ci Vətən müharibəsinin iştirakçıyam, qalasıyam və həmən o sağ gələnlər içində mən də gəldim, amma 3 nəfər ki, var ki, onlar da şəhid oldu. Bu, Abdullayev Səməd Sədiroğlu, Əzizov Şəmistan İlyasoğlu və Həmirov Rəhim Ehtiramoğludur. Allah cəmi şəhidlərimizə rəhmət edəsin inşallah və mən artıq kəndimizin görürsünüz çıxışındayam. Yəni, üzü bu tərəfə geçəcəyik. Mən də maşın gözləyirik, görək bir maşın gəlsə ona minib. Maşın bu tərəfdən gəlmədi, orada da sizə çəkim göstərim. Qaraxdır kənd məscidi, Həzrəti Xədicə adına Qaraxdır kənd məscidi. Belə gözləyək, görək maşın gələcək, yoxsa yox. Dəyərli izləyicilər, saat 06:45-dir. Artıq hava yavaş-yavaş açılır və mən hələ də kəndin çıxışında maşın gözləyirəm. Görək bir maşın gələr, onu əldə edəcəm, görək saxlayacaq. Dəyərli izləyicilər, mən hal-hazırda Göyçarında Məmməd Rəşid deyilən ərazidəyəm. Sizə dedim yolu çəkəcəm, amma inanın ki, yəni əyləşdiyim maşın Opel Astra H-idir. Yəni o maşının yan şüşələri qara plyonka idi deyə tam çəkib göstərə bilmədim. İndi yəni bu videodan sonra bir cüzi fraqment qoyacağam, baxarsınız ki, yəni necə vəziyyətdə olub və mən çəkiş edə bilməm ki, mən hal-hazırda yenə deyirəm, mən Mədəsi deyilən ərazidəyəm və üzü Bakı istiqamətində
yani hareket edeceğim. Piyada orada indi size orada da çekiş edip göstereceğim. Yani bu taraftan gelmiştim sözün açığı. Yani bu istikametten gelmiştim ben. Şimdi ise gösterdiğim gibi bu istikamette hareketi devam edeceğim. Değerli izleyiciler, hal-hazırda dediğim kimi bu istikamette hareket edirəm ve şimdi karşıda bir yer var, orada dayanıp yeniden taksi gözləyirəm ki Bakı istikamətində, İsmaili istikamətində, Qaraməryəm istikamətində belə gedən taksilərin birində əyləşib maşın bazarının karşısında düşürəm. İndi sizə çəkib göstereceğim hamısını bir-bir. Hörmətli və dəyərli YouTube izləyiciləri, mən sizə dediyim, yəni dayanacağım yerə gəlib çatdım. Gördüyünüz kimi arxa tərəfdən gəlmişəm və irəliyə doğru hərəkət edəcəm, onu sizə çəkib təqdim edəcəm. Deməli mən gəlmişəm bu istiqamətdən. Bura haradır? Bura Bakı İsmaillı Şamaxı yolunun, belə desə, Bakı Şamaxı İsmaillı yolunun Göyçaya giriş hissəsidir, şəhərin mərkəzinə. Giriş hissəsidir, gördüyünüz kimi Göyçay giriş hissəsidir və mən gedəcəm üzü bu tərəfə Bakı istiqamətində. Bir yol maşınları eləyəcəyik, görək kim saxlasa onunla da gedəcəm. Buradan da bir xeyli yol var, bir hansısa 2-3, bəlkə də 5 kilometr ən aşağısı olar ki, mən bu yolla maşın bazarı istiqamətinə gedəcəm. Ha, değerli izleyiciler, geldik düştük maşın bazarının karşısına. Tam da maşın bazarının karşısındayım, göstereyim size. Düzdür, bir ay boşluqdur. Saat hala 8 geçtik. Maşın bazarında 2 tane maşın var. Ben şimdi size geldiğim yolda tarif edeyim, göstereyim. Demeli, değerli izleyiciler, bak buradan geldim. Tamına 30 kilometr. Şəxsi vəsaitim hesabına qət elədim 30 kilometri gəldim. Bura Göyçaya gedən yoldur və burada Bakı Şamaxı İsmaili yoldur və İsmaili Şamaxı Bakı yoldur. Biz hal-hazırda yolun digər hissəsinə keçək. Burada Göyçay avtomobil satış mərkəzi, maşın bazarı. İndi buradan sizə çəkiş eləyəcəm. Bu video ayrı yüklənəcək kanala. Buradan sizə çəkiş eləyəcəm. Boy maşınlar gəlsin, yığışsın, topalaşsın. Çəkişimə davam eləyəcəm. Yəni sizə bunu göstərməkdə məqsədim odur ki, yəni görün nə əziyyətdə çəkirəm mən sizə üçün. Sizdən də sadəcə istədiyim, yenə də təkrar edeyim ki, sizdən sadəcə istədiyim abunəlik, bəyənmə və bir neçə şəxsin mənim kanalıma dəvət etməyiniz, yəni linki paylaşmaqla siz bunu edə bilərsiniz.